وقل رب زدني علما. إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا. من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له. أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله. أما بعد. Sizinle Allah'ın izniyle Kitab Tevhid derslerinin derslerine devam edirik. Allah Azze ve Celle'nin izniyle. Ve kalmıştık 6. bab. Babu tefsir-i tevhid ve şehadeten la ilahe illallah. Yani tevhidin tefsiri ve la ilahe illallah şehadetinin izahı, tefsiri hakkında. Bundan qabaq nəyə götürmüşdük? Dəvət. Bundan qabaqki ayələr hansılarıydı? Şan qardaş. Deməli, birinci hansıydı? Qul həzi səbili əd'u ilallah lə basiratin ənə və mən ittəbə'əni və subhanallahi və mənə minəl müşrikin. Deyir ki, bu mənim yolumdur. Mən insanları Allaha çağırıram. Öyle mi? Yəni Allah Teala Muhammed Peyğəmbərə deyir ki, de ey Muhammed, bu mənim yolumdur. Mən insanları hara çağırıram? Allaha. Bu da ixlasdır, Allaha çağırmaq. Sonra ki, alə basiratin, bəsirət üzərində, elm üzərində. Yəni, öyrənib çağırıram, öyrənməyib çağırmıram. Deyir ki, ənə və mən ittəbə'əni, mən və mənə tabi olanlar beləyik, yəni dəvət edirik. Və sonra deyir ki, subhanallah və mənə minəl müşrikin, deyir, Allah pak və nöqsansızdır, mən də müşriklərdən deyiləm. Çünki müşriklər Allaha neyinlər? Tən edirlər, Allaha şərik qoşurlar. Bu da Allaha söymək kimidir, Allah Azze və Cəlləyə tən etmək kimidir. Kim Allaha dəvət edirsə, bunun qarşısını alır və ona görə Allahı sanki söyüşdən neynir? Qoruyur. Yəni həmin insan. Təbii ki, Allah Azze və Cəllə öz-özünü qoruyandır, lakin bizə əmr edib ki, biz onu qoruyaraq, onun dinini qoruyaraq neynəyək? Savab qazanaq, cənnətimizi qazanaq, onun əmrinə boyun əyək. Dəvət etmək də Allahın yoluna, yəni nədir? Yəni bu da böyük əmrlərdən biridir şəriətdə. Və həmçinin İbn Abbasın hədisini götürmüşdük. Buxari Müslim rəvayətində olan. Deyir ki, Muazı Yəmənə göndərən nə deyir? Deyir ki, sən kitab əhlinə olan bir qövmə gedirsən, ən birinci dəvət etdiyin şey şəhadətən la ilahe illallah olsun. Bir rəvayətdə də gəl nə olsun? İlə ən yuvahhidullah, Allahın tovhidi olsun. Bax, bu hədis tovhid kəlməsinin istifadə olunan hədislərdən biridir. Birisi ki, siz tovhid deyirsiniz. Tovhid sözü harada keçir? Deyirik ki, Buxari Müslimin İbn Abbasın rəvayət etdiyi hədisdə, yəni Muazı Yəmənə göndərəndə Allah Resulü sallallahu aleyhi ve sellem deyir ki, get onları tovhidə dəvət et. Yəni onları tovhidə dəvət et. Deyir ki, fəd'uhum əvvəl mə təd'uhum iləyhi ilə ən yuvahhidullah. Yəni birinci onları Allahın tovhidi olsun dəvət etdiyi şey. Yəni onları öyrət ki, Allaha şərik qoşmasınlar. İbadəti yalnız Allah üçün etsinlər. İbadətlərdə Allahla yanaşı başqasına ibadət etməsinlər. Dua etməsinlər Allahla yanaşı başqasına, Allahla yanaşı başqasına nəzir deməsinlər, qurban kəsməsinlər və s. Və sonra deyir ki, فَإِنْهُمْ أَطَعُوكَ لِذَٰلِكَ. Əgər onlar sənə itaat etsələr, onlara bildir ki, Allah 5 vaxt namazı vacib edib. Və sonra deyir, əgər onda da sənə itaat etsələr, onlara bildir ki, Allah zəkatı sizə vacib edib, varlılardan götürülüb, həmin zəkat kasıblara, fəqirlərə yəni verilməlidir. Və sonra deyir ki, onların malının ən yaxşı yerini götürməkdən çəkin. Çünki zalimlə, məzlumla Allahın arasında pərdə yoxdur. Yəni məzlum zülm edərsən, yəni o dua edər, Allah da onun duasını qəbul edəcək. Ona görə çəkin zülm etməkdən. Həmçinin Səhl ibn Sə'din hədisində yəni götürmüşdük. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Xeybər günü bayrağı elə bir kişiyə verəcəm ki, Allah və Rasulü onu sevir, o da Allah və Rasulunu sevir. Və ki, insanlar deyir, təşviş içində gecələdilər ki, görəsən kimə verəcək? Və sonra deyir, onlar səhərləyəndə Peyğəmbər sallallahu aleyhi ve sellem yanına tez gəlirlər və hər kəs ümid edirdi ki, özünə veriləcək. Çünki orada nə fəzilət var idi? Allah və Rasulunu sevmək, yəni Allah və Rasulunun da onu sevməsi.
Təsəvvür et, yəni bu böyük bir əcr idi. Ona görə sahabələr istəyirdilər. Hətta Ömər radiyallahu anhu deyir ki, mən o gündən başqa heç vaxt öndə olmağı istəməmişəm. Çünki həmin vaxtda Allah Rasulunun sevgisi var idi və Allah Rasulü sallallahu aleyhi ve sellem Əli radiyallahu anhunu neynir? Tələb edir, onu axtarır. Deyir ki, hanı Ali ibn Abi Talib? Və deyirlər ki, onun gözü ağrıyır. Gözündə xəstəlik var. Və sonra onun yanına bir nəfər göndərirlər, gətirirlər onu və Allah Rasulü sallallahu aleyhi ve sellem onun gözünə tüpürür və ona dua edir. Yəni ruqiyyə edir onu. Və deyir, o elə sağaldı ki, sanki deyir, heç vaxt onda ağrı olmamışdı gözündə. Və həmin vaxt yerində sağalır. Bu da Allah Rasulü sallallahu aleyhi ve sellemin möcüzələrindən biri idi. Və ona verir və sonra deyir ki, yəni get, hətta onların yerinə çatana qədər və sonra onları birinci hara dəvət et? İslam'a dəvət et. Və burada da İslamın mənası nədir? Tevhid. Yəni, Muazın hədisində deyirdi ki, onları neyinə? Tevhidə dəvət et. Burada nə deyir? Birinci, İslam'a dəvət. Yəni, tevhidə. İslam eynidir. İslamın mənası nə idi? Allah'a tevhidlə təslim olmaq. Allah'a tevhidlə təslim olmaq. İtaətlə boyun əymək, şirk və şirk əhlindən uzaq olmaq. İtaətlə boyun əymək və şirk əhlindən uzaq olmaq. Və sonra deyir, əgər onlar qəbul etsələr, onlara Allahın haqqından vacib olan şeyləri çatdır. Yəni namaz, zəkat, oruc, həc və s. Və sonra deyir ki, vallahi, əgər sənin əlinlə Allah bir kişiyə hidayət versə, deyir, bu sənin üçün qırmızı dəvələrdən daha xeyirlidir. Humrun ni'amdən daha xeyirlidir sənin üçün. Və sonra 30 dənə fayda götürmüşdük. Keçən dərslərdə kim istəsə, axırıncı dərsə qayıdıb baxa bilər, dəvətlə bağlı 30 fayda dərsində. Sonra bugünkü dərs hansıdır? Bəbu təfsir-i tevhid və şəhədətən la ilahe illallah. Yəni tevhidin təfsiri, yəni mənası tevhidin və la ilahe illallah şəhadətinin təfsiri. Qavlillahi Teala, yəni biz demişik ki, həmişə əsas olan ayə hədisləri yadda saxlayaq. Ayə hədisləri yadda saxla ki, yəni haradasa istifadə edə biləsən. Yəni ayəni, hədisi heç olmasa, yəni ayə hədis, yəni aydın mı? Yəni rahat olsun. Və nə fayda, nə qayda olsa, nə tərifi olsa, əzbərləsən, mənası, misal ki, İslam mənası, ibadətin mənası, tevhidin mənası, tevhidin qismlərinin mənası və bunları öyrənmək nə gözəl olardı. Aydın, la ilahe illallahın düzgün mənası, Allahdan başqa ibadətə layiq haqq məbud yoxdur. Və bəzən deyə bilərsən ki, Allah haqq məbuddur. Bəzən bu bəhs eləməyə bilər. Nəyə görə? Çünki müşriklər də deyirdilər ki, Allah haqq məbuddur. Amma demirdilər, yalnız o layiqdir. Ona görə sən məsələn, yalnız ibadətə layiq olan haqq məbud Allahdır. Onlar deyirlər, haqq məbuddur, amma başqaları da haqq məbuddur. Aydın mı? Onlar onu deyirdilər. Amma biz deyirik ki, Allah haqq məbuddur, yalnız ibadətə layiq olan haqq məbud Allahdır. Yalnız. Mütləq bu yalnızlıq sözünü istifadə etməliyik. La ilahə. Heç bir ilah yoxdur Allahdan. Başqa, yəni Allahdan başqa ibadətə layiq olan haqq məbud yalnız Allahdır. Yəni bu. Yəni Allahdan başqa ibadətə layiq olan haqq məbud yoxdur. O belə. Yəni ibadətə layiq olan haqq məbud yalnız Allahdır. Yaxşı, burada bu babda götürürük deməli İsra surəsində olan ayələri. Allah Teala buyurur ki, Qavlillahi Teala, Qul id'u'l-lezine za'amtum min dunihi fela yemlikune keşfet-durri ankum ve la tahvila. De ki, Allah'tan başqa Qul id'u'l-lezine za'amtum min dunihi. De ki, Allah'tan başqa ilah zənn etdikləriniz fela yemlikune keşfet-durri ankum ve la tahvila. Sizdən zərəri qaldıra bilməzlər. Yox, nədir? Sizdən zərəri qaldıra və deyir, o zərəri dəyişdirə bilməzlər. Nə fikir verir? Nə qaldıra, dəyişdirə bilməzlər. Ulaikəl-ləzinə yəd'un. Deyir, o sizin gedib dua etdikləriniz yəbtəğunə ilə rabbihumul vasilə.
Deyir, onların özləri, yəni siz gəlib o qəbirlərdən istəyirsiniz. O qəbirdə yatanlar deyir, Allah Quran-ı Kərimdə İsra surəsi 55-57-ci ayələr. Deyir ki, o sizin dua etdikləriniz özləri Allahdan istəyirlər. Yəni Allaha vəsilə axtarırlar və sonra bu vəsiləni izah edir. Deyir ki, əyyuhum aqrab, kim daha Allaha yaxın olacaq? O haqda aqrab. Aqrab sözü qurb sözündəndir. Qurb sözünün ismu tafdilidir. İsmu yəni müqayisə dərəcəsi. Daha yaxın olacaq. Daha yaxın və daha yaxın olmaq. Deyir ki, yəni bu ibadət mənasındadır. Biz deyirik qurban. Qurban qarubə sözündəndir. Qurban, insan qurban kəsir, Allaha yaxınlaşır. Buna görə qurbana qurban deyirlər. Aydın mı? Yəni qurban yaxınlıq mənasında. İnsan qurban kəsir, Allah üçün Allaha yaxınlaşır. Allaha ibadət edir buna. Ona görə qurban, yəni sözü oradan gəlib. Eləcə də burada ayədir ki, eyyuhum aqrab, deyir, hansı daha yaxın olacaq Allaha? Və sonra onu izah edir ki, nə ilə? Yarcuna rəhmətə, deyir, Allahın rəhmətini istəyirlər. Yəni o sizin gəlib dua etdikləriniz, qəbirdə yatanlar, hətta fəzilətli insanlar olsa belə, deyir, onların özləri Allahın rəhmətinə ümid edirlər ki, Allahım bizi bağışla. Sonra nə deyir? وَيَرْجُونَ رَحْمَتَهُ وَيَخَافُونَ عَذَابَهُ deyir, Allahın əzabından qorxurlar. Kim olur olsun? İstəyir Peyğəmbər. Hətta Peyğəmbərlər ən çox qorxandır Allahdan. Allahın əzabından ən çox qorxanlar kimlərdir? Peyğəmbərlər, sıddıqlar, şəhidlər, övliyalar. Bunlar ən çox qorxanlardır. Allah bu ayədir ki, getmə o övliyanın üstünə. Getmə o Peyğəmbərin üstünə. Birbaşa Allahdan deyir, o sənin gedib dua etdiklərin özləri Allaha dua edib. Deyir, o sənin gedib dua etdiklərinin, deyir, onlar bəzən Allaha dua ediblər, Allah onların duasını qəbul etməyib. Muhammed Peyğəmbər əmsi üçün dua etməmişdimi? Muhammed Peyğəmbər sallallahu aleyhi ve sellem nə qədər insanlar üçün dua edib müşriklərdən, öz qövmü üçün dua edib, etməyibmi? Allah'ım bu Qureyşə hidayət et, etməyibmi? Allah qəbul edib, elə duası var ki, qəbul etməyib. Təsəvvürlə, Peyğəmbər də İbrahim əleyhissalam atasına dua etmişdi, Allah qəbul etməmişdi. Nuh əleyhissalam oğluna dua etmişdi, Allah qəbul etməmişdi. Yoxsa Allah mütləq hakimdir. İstədiyin duasını qəbul edər, istədiyin duasını qəbul etməz. Bu Allahın işidir. Allah bilir kimi, Allah istəyəni qəbul edir. İnnəkə lə təhdi mən əhbəbdə. Sən sevdiyini hidayət edə bilməzsən. Vələkinnəllah yəhdi mən yəşəm. Lakin Allah istədiyini hidayət edir. Ona görə deyir ki, ey insan, o sənin gəlib dua etdiklərin özləri Allaha daha yaxın olmaq istəyir. Nə ilə? Yarcuna rəhmətə. Allahın rəhmətini ümid edirlər. Və yaxafuna azabə. Onun əzabından qorxurlar. İnna azabə rabbikə kana mahzura. Deyirsən, həqiqətən Rəbbin əzabı çəkiniləsə əzabdır. Qorxulasa əzabdır. Ki, yəni ondan qorxmaq lazımdır. Necə ki, müminlər dua edər, deyərlər ki, Rabbana sırif anna azabə cəhənnəm, inna azabəhə kana qaramə. Ki, Allahım, cəhənnəm əzabını bizdən uzaq et, həqiqətən cəhənnəmin əzabı yandırıb yaxıcıdır. Peyğəmbər sallallahu aleyhi və səlləm aleykum salam. Peyğəmbər sallallahu aleyhi və səlləm sahabələrə deyirdi ki, yəni onlar bir dəfə gülürlər, Allah Rasulü sallallahu aleyhi və səlləm deyir ki, əgər mənim bildiyimi bilsəydiniz, az gülüb çox ağlayardınız. Yəni mənim bildiyimi bilsəz, yəni Allahın əzabını görsəydiniz ki, Allahın necə əzabı var. Cəhənnəm Allahın necə əzabıdır. Allah qorusun. Və həqiqətən, yəni cəhənnəm puskudadır. Allah Azze və Cəllə nə deyir? Deyir ki, İnnə cəhənnəmə kənət mirsadə. Deyir ki, cəhənnəm puskudadır. Littağinə məəbə. Deyir ki, hər həddini aşan, yəni kəs üçün. Yəni puskuda gözləyir. Yəni cəhənnəm, Allah qorusun. Yəni heç kim cəhənnəmdən sığortalanmayıb. Deyib Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, sizin hər birinizin cənnətdə və cəhənnəmdə yeri hazırdır. Sizin hər birinizin cənnətdə və cəhənnəmdə yeri hazırdır. Və onda sahabələr deyir ki, ya Rasulullah, bəs niyə əməl edək? Və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, İ'məlu kullun müyəssərun limə xuliqələ.
Deyir ki, əməl edin və kim hara üçün yaranıbsa, hara düşəcəksə, oranın əməlləri ona asanlaşacaq. O da sonra bu ayələri oxuyur. Fəmən a'ta və təqa və saddaqa bil husnə fəsənuyyəssiruhu lil yusra. Əgər kim Allahdan qorxub, yəni fəmən a'ta, yəni malını verərsə, və təqa və Allahdan qorxarsa, və saddaqa bil husnə, cənnəti doğrulayarsa və yaxud la ilahe illallahı doğrulayarsa, fəsənuyyəssiruhu lil yusra. Deyir, cənnət əhlinin əməllərini ona asanlaşdırarıq. Deməli, kim hərəkət edərsə, Allah üçün əməl edərsə, Allah üçün malından keçərsə, Allah üçün canından keçərsə, Allah üçün, yəni Allahdan qorxarsa, biz onu deyir, asanlaşdırarıq. Cənnət əhlinin əməllərini. Və əmmə mən bəxilə və istəğnə, amma kim deyir, xəsislik edərsə, yəni malını verməzsə və həmçinin neynəyərsə, özünü ehtiyacçı sayarsa Allaha. Deyir, və kəzzəbə bil husnə, la ilahe illallahı dini yalanlayarsa, fəsənuyyəssiruhu lil usra. Deyir, usranın, cəhənnəm əhlinin əməllərini ona asanlaşdırarıq. Allah qorusun. Sonra deyir ki, və mə yuğni anhu maluhu izə təraddə. Onun malı ona fayda verməz. Yəni, subhanallah. Yəni, onu Allahın əzabından qutarmaz. Deməli, bu hədis bizə neynədir? Təfsir etdi nəyi? La ilahe illallah mənası. La ilahe illallah mənası nədir? Quludu'ullezine za'amtum min dunihi fələ yemlikuna kəşfəddur. Birinci izah etdi ki, rububiyyəni. İki, sizin Allahdan qeyri dua etdiklərinizdə rububiyyət sifəti yoxdur. Rəblik yoxdur. Onlar sizdən bəlanı qaldıra bilməzlər. Deməli, insandan bəlanı qaldıran kimdir? Rəbb olan Allah. Rəbb necədir? Nəyə görə bura Rəbb deyirik? Çünki rububiyyət tövhidini isbat edirik. Yəni, Rəblik tövhidini isbat edirik ki, insandan bəlanı qaldıran, işləri idarə edən yalnız kimdir? Allahdır. Ona görə bir hadisə baş verən tez Allaha yönəlmək. Ki, Allahım sən özün yardım et, Allahım kömək ol, Allahım qaldır bu. Allahım səndən başqa heç kim qaldıra bilməz. Və bunu isbat edir. Burada bir qayda var. Bu qaydanı əzbərləyən insana çox, yəni böyük fayda var bu qaydada. Deyir ki, وَإِذَا أَرَدْنَا أَنْ نَقْطَعَ دَابِرَ الشِّرْكِ فِي الْأُلُوهِيَّةِ فَلْنَقْطَعَ دَابِرَ الشِّرْكِ فِي الرُّبُوبِيَّةِ. Deyir ki, əgər biz istəsək ki, uluhiyyətdə olan şirki aradan qaldıraq, çünki çox insanların problemi nədir? Uluhiyyətdə. Yəni, uluhiyyət nədir? Allahdan qeyrisinə dua edir, Allahdan qeyrisinə ibadət edir, Allahdan qeyrisinə qurban kəsir, elə deyilmi? Çoxu insanlarda budur da, Allahdan qeyrisinə nəzir deyir. Uluhiyyət də bu, elə deyilmi, Eşən qardaş? Yəni, ibadətdə Allahdan qeyrisinə şərik qoşur. Aysa. Əgər biz istəsək ki, bunun qabağını kəsək, etməsin insanlar, nə etməliyik? Birinci onlara başa salmalıyıq ki, sizin qeyb o istədikləriniz, onlarda rububiyyətlik yoxdur. Yəni, onlarda rəblik yoxdur. Sizdən bəlanı qaldıra bilməz. Sizdən, aydınmı? Bu qaydanı ispat eləmək üçün bu ayəni gətirib. Yəni, sizdən bəlanı qaldıra bilməz. Sizdən, sən nəinki bəlanı qaldır, hətta o bəlanı dəyişdirə bilməz, biz yüngülləşdirə belə bilməz. Onlarda rububiyyət vəsiflərindən heç nə yoxdur. Elə deyimiz ya, rəblikdən heç nə yoxdur onlarda. Allahdan qeyz, dua edilənlər heç vaxt səndən onu qaldıra bilməzlər. Elə deyə yox. Sən necə gəlib ondan dua edirsən, istəyirsən bəs. Allah akbar. Yaxşı. Və sonra nə deyir? O sənin, indi deyir, birinci başa saldı ki, onlarda rububiyyət vəsifi yoxdur. Yəni deyir, o sizin gəlib dua etdikləriniz, zənn elədikləriniz ki, o sizdən qaldıracaq bəlanı. Deyir, Allah deyir ki, onlar nə bəlanı qaldıra, nə də deyir, bəlanı dəyişdirə bilməz. Bu bir. İkinci deyir ki, indi o sizin gəlib dua etdikləriniz var, ha. Deyir, onlar özləri Allahdan istəyir. Özləri Allaha yalvarır. Özləri Allahın rəhmətini istəyir. Özləri Allahın əzabından qorxur. Bu da uluhiyyətdir ki, ey insan, o sənin getdiyin, o nümunə gördüyün insan özü heç vaxt Allahdan qeyrisinə dua etməyib. Sən birinci rububiyyəni kəsdi,
ki, sənin gəlib o dua etdiklərində Rəblik vəsfi yoxdur, heç nəyə qadir deyil. İkinci deyir ki, sən əgər bunu nümunəvi insan görürsənsə, onun yolu ilə get, o sənin qəbir üstünə getdiyin övliya, nəbi, peyğəmbər, salih, şəhid, o deyir, heç vaxt Allahdan qeyrisinə dua etməyib. Yəni, görsən, bu da uluhiyyəti. Deməli, la ilahə illallahın mənası nədir? La ilahə. Allahdan başqa ibadətə layiq məbud yoxdur. Nəyə görə? Çünki yalnız idarə edən, yalnız yaradan, yalnız ruzi verən odur. İdarə edən, ruzi verən, mülk sahibi olan odur. Niyə başqasının yanına gelsən, başqasına istəsən? Subhanallah, çox qəribədir. Elə deyə yox, şeyx. Aydındır bu ayənin mənası. Bəhsdir bura qədər. Bəs edir, kifayətdir. Allah bir daha doğrusunu. Subhanəkəllahum həmdik. Əşhədu ən la ilahə illə ənt. Əstəğfiruka və ətubu iləyk.